الله سيور سو بس ayrılıq qonusun kəs köskümdə oturubsan çəkil bir alım nəfəs qulağım mudmin idi eşitmir başqa səs bu aşkın binasında hanı sən idi o əsas sizin qapıyı qırdım mənim üçün yaptı o qafəs dedim dalımda otu əlivdə gətirdi o fəs وفالو اولان سيوان عشق يورر مقدس نخصي يولدان يالرم بانم تسن يالسان ترس نلر تكتر دو منا جنة دي اتمادم پاس اراجم سخر دردو ايووي خر دردو دردم ديسم سنة يادونن سخر دردو